Bu 10 nişanının qoyduğu bütün məhdudiyyətləri 3.31 nişanı aradan qaldırır. Bu qayda ancaq bu 10 nişana aiddir. Əgər 3.31 nişanı qoyulmuyubsa, bu zaman nişanların öz təsirini itirdiyi yerlər var. 1-ci Qabağımıza çıxan 1-ci yol ayrıcında öz qüvvəsini itirir. 3.27 Dayanmaq qadağandır nişanı Bu nişanın güvvədə olduğu sahə qarşımıza çıxan ilk birinci yol ayrığına qədərdir. Bu ərazi isə bitiş ərazi sayılırdı. Yəni ki biz bura qədər ya dayana ya da dura bilmərik. Və bu nişanın təsir sahəsi ancaq qoyulduğu tərəfə şamil olunurdu, yəni ki sağ tərəfə. Əgər yol ayrıcı yoxdursa Bu zaman yaşayış məntəqəsində vuruqduqda yaşayış məntəqəsinin sonuna qədər qüvvədə olur. Ağ fonla verilmiş 5.22 nişanı yaşayış məntəqəsinə girişi bildirir. Ağ fon verib üzərində qırmızı xətt olan 5.23 nişanı isə yaşayış məntəqəsinin çıxışını bildirir. Qoyulubdur 3.27 nişanı dayanmaq qadağandır. Və Burda isə qoyulubdur 5.23 yaşayış məntəqəsinin sonu nişanı. Bu nişanın qüvvədə olduğu sahə yaşayış məntəqəsinin sonuna qədərdir. Yəni ki, biz nişandan bu nişana qədər olan ərazidə ya dayana ya da dura bilmərik. Yəni ki, 3.27 nişanı 5.23 nişanına qədər qüvvədə olur. Saydığımız 10 nişandan ikisi 3.24 və 3.33 nişanları. Bu nişanlar isə həm yaşayış məntəqəsinin girişində, həm də çıxışında öz təsirini itirir. Yerdə qalan 8 nişanı isə ancaq yaşayış məntəqəsinin çıxışında itirir. 3.24 maksimum sürətin məhdudlaşması. Bu nişanın qüvvədə olduğu sahə həm yaşayış məntəqəsinin girişində, Həm də yaşayış məntəqəsinin çıxışına qədər olur. Burada 5.22 yaşayış məntəqəsinin girişi nişanı qoyulubdursa, deməli, bu nişanın təsir güvvəsi bura qədərdir. Bu qayda bu 10 nişan içərisindən ancaq 3.24 və 3.33 nişanlarına şamil olunur. Nişanın təsir güvvəsi nişan qoyulmuş torpaq yolla kəsişməyə qədərdir. Bura qoyulubdur 3.20 nişanı və biz gəlib birinci torpaq yola çatırıq. Bu hissədə nişan qoyulmadığına görə nişanın təsir qüvvəsi hələ də davam edir. Torpaq yol ikinci dərəcəli yoldur, asfalt yol isə baş yoldur. Yol ayırıcı sayılsa belə nişan öz təsirini itirmir, çünki ikinci dərəcəli yolla kəsişmədə kəsişmə nişanı qoyulmayıbdır. Və ikincidə isə 2.3.2 nişanı 2 dərəcəli yol kəsişmə nişanını qoyubdur. Və burada torpaq olan hissəyə heç bir şey yazılmayıb. Və nişan qoyulmuş torpaq yolda kəsişmədə nişanlar öz güvvəsini itirir. Əgər nişan qoyulmasaydı və ard-arda torpaq yollar davam etsəydi, bu zamanda nişan öz təsirini itirməyəcəkdi. Yol ayırıcında o vaxt itirə bilər ki, Eyni əhəmiyyətli yolların kəsişməsi olsun və nizamlanan yol ayrıcı olsun. Ancaq torpaq yolla kəsişmədirsə, orada 2 3 2 və ya baş yol nişanı qoyubdursa, bu zaman itirir. Qoymuyubsa, bu zaman isə itirmir. 5 nişanın qadağan güvvəsi yolun yalnız nişan vurulmuş tərəfinə şamil olunur. Bunlar hansılardır? 3.10 3.27, 3.28, 3.29, 3.30. Yəni ki, bu nişanlar əgər yolun sağ tərəfinə quraşdırılıbsa, ancaq sağ tərəfə, sol tərəfinə quraşdırılıbsa, ancaq sol tərəfinə şamil olunur. 3.27, 28, 29, 30. Bu dörd nişanın təsir sahəsi aşağıdakı usullarla azaldıla və ya o da dəqiqləşdirilə bilər. Nişanla birlikdə bu əlavə məlumat lövhəcikləri vurulmaqla aşağıda şəkildə göstərilibdir. 3.27 nişanını qoyur. Müəyyən məsafə getdikdən sonra isə yenidən bir 3.27 nişanı və altında isə 724 əlavə məlumat lövhəciyi qoyub. Və bu lövhəcin üzərində göstərilmiş oxun bir ucu yuxarıya, digər ucu isə aşağıyadır. Yəni bizə bildirir ki, nişan əvvəldə qüvvədə idi, hələ də qüvvədədir. Və bir müddət getdikdən sonra yenidən 3.27 nişanı qarşımıza çıxır və bu zaman isə nişanın altına qoyulur 7.2.3 nişanı. Oxun üzü aşağıdır, yəni nişanın təsiri artıq burada bitdi. 3.27 dayanmaq qadağandır nişanı. Bu nişan 1.4 sarı bütöv xətt üfüqi nişanlanma xətti ilə tətbiq olunur. Əgər sarı bütöv xətt tək tətbiq olunubdursa, yəni 3.27 nişanı yoxdursa və biz bu zaman tək sarı bütöv xətti görürüksə, bu zaman bu xətt heç bir əhəmiyyət kəsb etmir. 3.28 durmaq qadağandır, 3.29 ayın tək günlərində durmaq qadağandır, 3.30 ayın cüt günlərində durmaq qadağandır. Bu nişanlar isə 1.10 sarı qırıq-qırıq xətt üfüqi nişanlanma xətti ilə tətbiq olunur. Və bu xətt harada bitirsə, bu nişanların təsir sahəsində orada bitir. 3.16 və 3.26 nişanları 7.2.1 əlavə məlumat lövhəsi ilə tətbiq olunur. 7.2.1 lövhəsində hansı məsafə göstərilibsə, bu iki nişan həmin məsafəyə qədər qüvvədə olur.